Ve ibadəti də Allah subhanahu ve taala peyğəmbərlərin dillərində bizə başa salıb ki, ibadət nədir? Allah taala ibadəti bəyan eləyib. İbadəti insanlara Allah həvalə etməyib ki, hansı ibadəti istəyirsən, özün istədiyin kimi, hava istədiyin kimi ibadət elə. Xeyr. Əksinə Allah taala bizə kitablar nazil edib və bizə peyğəmbərlər, elçilər və rasullar göndərib və deyib ki, din budur və ibadət budur. Və ibadət də tövqifidir. Tövqifi nədir? Yəni, Quran və sünnədə nə varsa ancaq onu eləyirsən, nə gəlməyibsə onu etmirsən. Və din də tövqifidir. Dəlilin üzərində dayanır. Şəriətdə nə isə qanun etmək, nə isə ibadət etmək, nə isə gətirib çıxartmaq insanların haqqı deyil. Əksinə, bu Allahın, xas Allahın haqqıdır. Şəriət qoymaq, ibadət qoymaq, din qoymaq. Dini Allah qanun edir. Necə ki Allah Taala buyurur ki: "Əm lehum şurəka u şərəu lehum minəddin ma lam yəzən bihillah." Şura surəsinin 21-ci ayəsi. Allah Taala deyir ki: "Yoxsa Allahın dində izin vermədiyi bir şeyi onlar üçün qanuni edən şərikləri vardır." Görün, Allahın dinə icazə vermədiyi, halal görmədiyi bir şeyi halallaşdırana, tabe olana Allah Taala nə adlandırır? Şəriklər adlanır. Çünki halal etmək, haram etmək, dini qoymaq, ibadəti qoymaq kimin haqqıdır? Allahın haqqıdır. Başqasının haqqı deyil. Və Allah subhanahu wa ta'ala inkar edir. Çünki din Allah subhanahu wa ta'ala şəriət etdiyi dindir. Hansı ki onun kitabında həm də Peyğəmbərinin dilində bəyan edib və din təvqifidir. Dəlilin üzərində dayanır. Peyğəmbərlər isə yalnız Allah subhanahu wa ta'aladan təbliğ edənlərdir. Allahın şəriətini, ibadəti insanlara çatdıranlardır. Peyğəmbərlərin vəzifəsi budur. Və onlar da başqaları kimi Allahın onlara şəriət etdiyi dinlə Allaha ibadət edirlər. Özlərindən bir din gətirmirlər. Qala fə bi'izzətikə ləuviyənləhum əcmə'in illə ibadəkə minhumul muxlasin.